Şəxsiyyət vəzifəsi göstərir. Başlaşdırır, aparat sən yığışdır təzə. O, mən heç nə deyə bilmərəm, o vəzifəsi icra edir. Xanım, şəxsiyyət vəzifəsini göstərir dəmi toplumda, sürücülü vəzifəsini, şəxsiyyət vəzifəsini. Ana! Xanım, sənə də təqdim edirəm. Hər yoldaş, maskanı düzgün ki. Mən də sizə deyirəm ki, maskanı qalqı o. Ay, çək, çək, sür oyna. Bax, yeganə varlıqsan ki, sənin üçün toplu nazlıq var. Bax, bax.